Salam əziz izləyicilər və Fikirli kanalın takipçiləri. Bugün sizlərə möhtəşəm bir kontentlə yeni qarşınızdayam. Bugün sizlərə PlayStation 3-də ekran görüntü pozuqluqları və ya hansısa oyunu oynayarkən bulanıqlıq kimi, görüntü pozuqluqları kimi problemləri necə həll etmək olar, onun haqqında bir video çəkdim. Dostlar, bildiyiniz kimi kanalımızda PlayStation'a ait birden çox video var və istər PlayStation olsun, istər Green Card haqqında olsun, istər komputerlər haqqında olsun, müəyyən qədər və kifayət qədər videolar var. Xahiş edirik başlanan qabaq kanalımıza abunə olun və bəyənin ki, maksimum belə videolarla sizlərin qarşısında olan. Dostlar, bunun haqqında mənə çox sual gəlir. Oyun oynayarkən və yaxud da PES oynayarkən görüntü pozuqluqları olur və yaxud da bulanıqlıq olur. Bunu necə düzəltmək olar? Bildiyiniz ki, bundan əvvəl də PlayStation 3-də PES 2013 və yaxud da oyunlara səs çıxmama problemi həllini göstərmişdi. Dostlar, ilk öncə gəlin bu ekran ayarlarına baxaq. Baxın, əgər televizorunuzda ekran problemləri varsa, yəni oyunlara girirsiniz, oyunlarda çox pis görüntü varsa, gəlirsiniz burada ekran ayarları var. Ekran ayarlarından video çıxış ayarları var. Burada video çıxış ayarlarına klik edirsiniz və gördüyünüz kimi ən üstdə HDMI biləşəni var. Əgər siz bu ikinci seçənəklərdən hər hansını istifadə edirsinizsə, təbii ki, bu görüntü pis olacaq və bu kabellər görüntünü, yəni HD görüntünü, 1080p görüntüsünü dəstəkləmir. Əgər HDMI istifadə edirsinizsə, əgər HDMI-nızda da bir problem yoxdursa, qeyd edim ki, bu problem HDMI-da da ola bilər. Yəni HDMI kabelində, HDMI kabelində problem varsa, hansısa bir yəni onda telləri var içərisində, telləri xarabdırsa və yaxud da hansısa bir problem varsa, bu qeyd etdiyim, göstərdiyim bu problem həll etməyəcək. İlk öncə, əgər probleminiz donanımsaldırsa, bu göstərdiyim proqramsal problemlər bu problemi həll etməyəcək, dostlar. HDMI bölməsinə daxil olursunuz. Daxil olduqdan sonra burada gördüyünüz kimi ya otomatik seçəneyi seçə bilərsiniz. Otomatik seçən kimi avtomatik olaraq televizorunuz HD dəstəkləyirsə, ən axırıncı 1080p-yə özü ayarlayır, dostlar. Baxın, bu şəkildə. Əgər bu ayarda otomatik etdiniz, yenə düzəlmədisə problem. İkinci bir seçənəyimiz olan özəl seçənəyini seçirik. Özəl seçənəyini seçdikdən sonra, baxın, burada gördüyünüz kimi 720p, 1080p və 1080p və 1080i bölmələri var. Bunların hamısını işarələyirsiniz və kənardakı yan tuşuna basaraq və X deyirsiniz və səs çıxış ayarını belirlə deyərək son deyirsiniz. Bu ayarı etdikdən sonra sizin oyunlarınızda artıq HD şəkildə oynanacaq. Yəni oyunlarınızda HD olur. Bir digər problem isə bu oyunlarda zətdən, misal üçün oyunlara daxil olduqda görüntü pozuqluğu kimi problem var. Misal üçün bu bəzi televizorlarda fərqlilik göstərə bilər. Qeyd edim ki, bu məndə məsələn bu Sony markalı bir televizordur. Bəzi televizorlarda fərqlilik göstərə bilər. Misal üçün bu fərqli-fərqli televizor modelləri ola bilər. Şahansısa bu problem çox televizorlarda dostlar oyun modu olur. Mən indi PES 2013 üstündə misal çəkirəm. Çünki ölkəmizdə və yaxud da bu Türkiyədə olsun kifayət qədər bu oyun oynanılır, yenə də oynanılır. Yəni bu oyun PlayStation 3-dəki oyunlar, yəni mən fikirləşirəm ki, bir 2 ildə, 3 ildə daha yəni oynanılacaq. Bu PES 2013-də oyunda görüntü pozuqluqları olur. Qeyd edim ki, pultunuzda Tools bölməsi var. Əgər Sony televizor istifadə edirsinizsə, baxın, bu şəkildə menyu açılır. Əgər burada, misal üçün, Pixels mod var. Pixels moddan burada Game Standard bölmələri var. Misal üçün, fərqi yoxdur. Bu, HDMI yerinizə daxil ola bilər. Misal üçün, sizin 4 dənə televizorunuzda HDMI çıxışı var. Bunun hansısındansə istifadə edəndə bunların birində oyun modu olur. Bu game orijinal moduna keçirdikdə, baxın, gördüyünüz kimi görüntüsü resetlənir və daha təmiz görsənir. Əgər yenə bu game standart bölməsində keçirsəz, biraz görüntüsü fərqli olur. Baxın, bu şəkildə. Game moduna keçirdikdə, yəni oyun moduna televizorunuzu keçirməlisiniz ki, bu görüntülərdə siz sıxıntı yaşamayasınız. Görüntülərdə sıxıntı yaşayanda dostlar, baxın, misal üçün burada kolor bölməsi var, rəngləndirmə seçənəkləri var. Əgər siz buradakı ayarları dəyişdirmişsinizsə, misal üçün Power Saving bölməsi var. Əgər bu şəkildə ekranınız qaranlıq görsənirsə,
televizorunuzun ekran qaranlıq göstərirsə, siz buradakı ayarı off edərək işıqlı hala gətirə bilərsiniz. Baxın bu şəkildə. Yəni burada ən önəmli husus odur ki, yəni önəmli bir şey odur ki, televizorunuzu oyun moduna keçirməlisiniz ki, maksimum kifayət qədər yəni görüntü effekt alasınız. Yox, əgər televizorunuz oyun modunu dəstəkləmirsə, bu çox televizorlarda olmur, amma işığınla oynaya bilərsiniz. İşıq ayarlarını oynadıqdan sonra və HDMI ayarını 1080p-yə keçirdikdə, bayaq göstərdiyim kimi HDMI ayarını 1080p-yə keçirdiniz, probleminiz həll olacaq. Əgər qeyd edim ki, bu mənim etdiklərimi etdiniz, yenə probleminiz həll olmadı. Bu zaman siz HDMI kabelinizdə problem ola bilər. İndi isə yenə göstərəcəm sizə HDMI kabeliniz necə ola bilər problem və yaxud da bunu nə etmək olar bunda. İndi onu göstərim dostlar. Mən indi kameramı götürəcəm, televizorumun kənarlarında sizə göstərəcəm HDMI yerini necə olur. Dostlar, baxın, bu şəkildə HDMI kabelidir. Misal üçün, baxın, bu şəkildə. Bu HDMI kabellərini biz sizə bir dənə göstərdik, necə olur. Bu HDMI kabelləri də burada pinlər olur. İndi bu kamerada bir bölüm yaxınlaşıb göstərə bilirəm, göstərəmirəm. Burada pinlər olur. Bu pinlərdə misal problem ola bilir və ya qırıqlıq olur. Yəni, PlayStation özündəki HDMI girişində problemlər ola bilər. PlayStation girişində problemlər ola bilər. Problemlər olduqda artıq bu sizə görüntü verilməyəcək. Dostlar, bir digər problem də odur ki, baxın, bu HDMI çıxışları var. Məsəl üçün, məndə indi burada bir ədəd göstərir. Bunun arxasında iki ədəd var. Siz HDMI 1 hansıdırsa, ona daxil edin HDMI girişinizi. HDMI 1 hansıdırsa. Yəni, əgər HDMI-nizdə problem varsa, bu şəkildə daxil edirsiniz və ekran bu şəkildə olursa, yəni, başqa HDMI yerinə taxın. Yəni, HDMI kabelinizi dəyişdirib yoxlaya bilərsiniz. Bu zaman da yenə görüntü ala bilmirsinizsə, o zaman sizin PlayStation-inizin HDMI yerində də problem ola bilər, televizorunuzda texniki bir problem ola bilər, televizorunuz HDMI girişində. Dostlar, bu qədər. Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm, kanalımıza abunə olun və bəyənin ki, maksimum belə videolardan faydalanıla biləsiniz. Videomuzu uzun tutmadıq. Qeyd edim ki, bu videoyu izlədikdən sonra bir insanların ağlında qalmaz ki, görüntü pozuqluğu və yaxud da PlayStation 3-də görüntü pozuqluğu olanda və yaxud da bir görüntündə fərq olanda. Bu PlayStation 4-də də aiddir, amma PlayStation 4-də bəzi ayarlar ona aiddir bir videolar çəkəcəm. Bu şəkildə dostlar.